İmişlidə atalığı tərəfindən zorlanan 11 yaşlı az yaşlı uşaq dünyaya gətirib. İmişli rayon xəstəxanasından bildirilib ki, İmişli şəhər sakini 2010-cu il təvəllüdlü az yaşlının nənəsi, nəvəsinin qarnının şişməsi ilə əlaqədar İmişli rayon xəstəxanasına müraciət edib. Xəstəxananın ginekologiya şöbəsində 11 yaşlı az yaşlının ultrasəs müayinəsi zamanı ona 31 həftəlik hamiləlik diaqnozu qoyulub. Bu barədə xəstəxana hüquq mühafizə orqanlarına məlumat verib. Oktyabrın 29-da Respublika Klinik Xəstəxanasına göndərilən az yaşlı qız orada qeysəriyyə əməliyyatı ilə qız körpəsi dünyaya gətirib. 1 kilogram 200 gram çəkidə olan körpə küveysə yerləşdirilib. Baş vermiş olayla əlaqədar az yaşlının ata-babası və əmisi Sabutay Şükürlü bildirib ki, qardaşı vəfat edəndən sonra onun yoldaşı Günay Şükürlü bir müddət onlarda, yəni qaynatası ilə yaşayıb. Sonra onlar oradan çıxıb gediblər. Gəlinləri Günay Şükürova Sabutayın sinif yoldaşı olan Qurban Fərəcovla ailə həyatı qurub. 11 yaşlı qıza da həmin adı çəkilən dırnaqarası atalıq edən Qurban Fərəcov tərəfindən təcavüz edilib. Hüquq mühafizə orqanları tərəfindən zorlanma hadisəsində şübhəli bilinən Qurban Fərəcovun saxlanıldığı qeyd olunur. Faktla bağlı İmişli rayon prokurorluğu tərəfindən cinayət işi açılıb və araşdırma aparılır. Qızı zorlayıb, 7 aylıq hamilə buraxıb uşağı. Bəli, atalığı, atalığı. Tutublar indi. Adı neydi atalığının? Qurban. Familiyası. Fərəcov idi deyəsən, familiyası. Yəni, bax, vəziyyət belə oldu. Bizi də biabır elədi, şərəfsizin öndə gedənidir. Yəni, bax, olan hadisə bu. İndi hal-hazırda işə bu uşaq evinin də böyükü o Kəmalə xanım var Bakıda. O da çəkib öhdəsinə ki, qız qəyəsin məndə qalsın. Uşaq ölməyib. 7 aylıq idi, 1 kilo 500 qram çəkidə götürüblər, qoydular şüşə altına. İndi uşağı deyirlər, harada qalsın. Ana tərəfi istəmir. Ata tərəfi istəmir. Anası içər, şeydə, uşağın yanındadır. Çıxan kim o da həbs olunacaq. Oğlan da həbsə soxublar. Boynunu almırdı. Qızı hədəliyib ki, desən öldürəcəm səni, kəsəcəm səni. Anası gizlədib. Anası bilərək gizlədib. Çünki anasının İmişli rayonunda yaşamadığı kişi yox idi. Günay familiyasını bilmirəm. Familiya bizim familiyanı götürmüşdü, amma rədd olsun. Çıxdı. Bir dənə onu bilirəm ki, kişi balinsə işçisidir, anam da oranın işçisidir. Bunlar gündüz gedirlər ora işinə, bu da sən demə bir camatı salırmış evə. Vəziyyət də bu, uşaqlar da pozdular özlərində. Yəni biz də xəcalətimlə çıxa bilmirik çölə. Dedilər qarnına su gəlib, apardılar şeyə vuran kimi, həkim aparan kimi, dedi bu 7 aylıq hamilədir. Bu, yəni... Hamı necə bizdə o vəziyyətdir. Allaha and olsun ki, xəcalətimizdən çölə çıxamırıq. Gözüm İslam adamıyam, din adamıyam. Namazım, orucam, hamısı yerində. Nə bilim, o uşağa sahib dursunlar, 10 bin internat məktəbinə zadına yerləşdirilsin, qız uşağıdır. Hər nədirsə, o günahsız yerə bədbaxı da olmasın. Bura gələcək, hamı huy deyək, qoyaracaq. Hara parson yine mümkün değil de bu at çıxdı. Çünki mənə Almaniyada, mən neçə il orada yaşamışam, Almaniyadan zəng eləyiblər ki, bu nə haqq hesabdır. Bu nə haqq hesabdır? Dedim, nə bilim nə haqq hesabdır? Mən bilsəydim, qoyardım onu. Mən bilsəydim, dedim, onu şeyə götürəb yanımda saxlayardım, amma verməzdim onlara.